var. Teşekkür ederim. Sağ ol. Güzelsiniz yoksa maskasız? Her ikisi. Kaş etmezdin dediğiniz bir şey olur? Yok, hamsini eləmişəm. Elbette ki olur. Məsələn, ixtisas seçimim, bilim, həyatımda bəzələdiyim səhvlərim, onları deyə bilərəm ki, yəni etməsədim daha yaxşı olar. Maskalı daha gözəlsiz yoxsa maskasız? Nə bilim, artıq öyrəşmişik, yəni həyatımızın bir parçası olduğuna görə düşünürəm ki, yəni maskalı daha yaxşıdır indi yaşamaq. Yəni artıq adaptasiya olmuşuq bu şəraitə. Buna görə məncə daha gözəli maskayla. Elə bir şey yoxdur yəni, hər şeyi yaxşı eləmişəm deyə düşünürəm. Maskalı daha gözəlsiz yoxsa maskasız? İkisi ilə də. Qırılmış olasın, bekliyorlar yol alsın da onlar. Kaş etməzdim dediyiniz bir şey. Anama dediğim yalan. Dertlerime birize yanan anamdı. Hele de beni körpe sanan anamdı. Ayağıma birize taş değmesin diye dua eleyen narahat olan anamdı. Kaş etmezdim dediğiniz bir şey. Kaş etmezdim. Evvel düşünsem sorum cevap versem olur. Şimdi çekmezsiniz. Şuralar 54. sayfayı açın. Oradaki mətnləri oxuyuram. Düşünsən. Heç şey başda yoxdur. Hər şey yəngər. Heç olmuyor. Çox az oldu, o da yadında qalmayıb. Fikirləşməmişəm. Maskalı daha yaraşılırsan yoxsa maskasız? Mənə fərqi yoxdur. Məncə maskasız. Həyatdakı hər zaman. Maska sadəcə burnundan beləsən, burnun böyük görünür. Onun üçün yaxşı özümü şey sayılır. Amma belə çıxardanda məncə daha yaxşı. Oldu. Sadəcə. Maskalı daha gözəlsən yoxsa maskasız? Maskasız. Yoxsa? Yəni. Maskadan çıxmaq istəyirsən tezliklə? Yəni təbii ki. Kaş etməzdim, Azərbaycanda olmazdım. Amma mənim də deyil. Kaş etməzdim dediyim bir şey olur. Sevməzdim. Kırılmış olasın, bekliyorlar yol alsın da onlar. Bir gün beni sorarlarsa susacağım. Etməzdim dediğiniz bir şey olur. Bəli, olur. Bilmək olar? Olur da, hamının həyatında yəni. Məsələn, nə bilim, deyə bilmirəm. Tamam. Maskalı daha qəşəngsiz yoxsa maskasız? Təbii ki, maskasız. Tezliklə maskadan çıxmaq istəyirsiniz, eləmi? Bəli. Yoruldunuz? Bəli. Maskalı daha gözəlsiz yoxsa maskasız? Hər ikisində də. Hər ikisində də. Çıxarda bilərsiniz maskanızı? İcazə var. Kaş etməzdin dediyiniz bir şey. Bu paltarları geyinməzdim.